Bakışəhər Təhsil İdarəsi iki şagirdin müəllimin qarşısında rəqs etməsi, müəllimə əl qaldırılması ilə bağlı yayılan videoya münasibət bildirib. Qurban Mətbuat Xidmətinin rəhbəri Bəşarət Məmmədov bildirib ki, video görüntü 2017-2018-ci dərs ilinin aprel ayında çəkilib. Video 314 nömrəli məktəbin 6-cı sinifinin rus dili müəllimi Qurbanov Pərviz Frikoğlunun dərsində çəkilib. Həmin vaxt müəllimin ayağı sındığı üçün ayağa qalxa bilmirdi. Təbiətən çox mülayim adam olan Pərviz müəllim baş verən hadisəyə görə öz ərizəsi əsasında işdən getmişdi. Şəkidə polis şöbəsində ölüm faktı qeydə alınıb. TV8-in məlumatına görə, narkotik vasitələrin qanunsuz dövriyyəsinə görə şübhəli şəxs qismində Şəkişəhər polis şöbəsinin müvəqqəti saxlama yerində saxlanılan rayon sakini 1987-ci il təvəllüdlü Qalib Telmanoğlu Məmmədov mayın 11-i saat 16 radələrində özünü asaraq intihar edib. Faktla bağlı Şəkişəhər rayon prokurorluğunda araşdırma aparılır. Yeni yaradılmış Bəyaz Hərəkatının sədri, Azərbaycanın eks-prezidenti Əbülfəz Elçibəyin qardaşı oğlu Hürri Əliyevin başçılıq etdiyi Bəyaz Hərəkatın təşkilatlar və partiyalara çağırış etdiyini 24 iyun tarixində Bakı şəhərində birlik yürüyüşü keçirəcəyini bildirib.